Əziz uşaqlar, bugün biz sizinlə qədim Finikiya və Aşur dövlətləri haqqında danışacağıq. İlk növbədə biz sizinlə Finikiya dövləti, onun şəhərləri, təsərrüfatı, iqtisadi həyatı haqqında fikir mübadiləsi eləyəcəyik. Nəzərinizə çatdırım ki, qədim Finikiya Aralıq dənizinin şərq sahillərində yerləşirdi və çox əlverişli mövqeyə malik idi. Finikiyanın ərazisi çox səfalı təbiətə və zəngin sərvətlərə malik idi. Bununla belə, bu ərazidə münbit torpaqların azlığı əkinçiliyin tamamilə inkişaf etməsinə imkan vermirdi. Nəticədə Finikiya kəndləri daha çox bağçılıqla məşğul olurlar. Üzüm, zeytun əkib becərir və demək ki, bunlardan öz məqsədləri üçün istifadə edirdilər. Finikiyalılar üzümdən çəkdikləri şərabı və zeytundan hazırladıqları ətirli yağları müxtəlif ölkələrə demək ixrac edirdilər və bundan böyük gəlir götürürlər. Finikiyalıların ən böyük sərvətlərindən biri də meşələr idi. Dəniz sahili boyunca uzanan demək dağlar sidr ağacları və palıd ağacları ilə örtülü idi. Sidr ağacı Finikiyalıların həyatında xüsusilə mühüm rol oynayırdı. Bu ağacdan tikinti materialı kimi yalnız Finikiyada deyil, qonşu ölkələrdə də istifadə edirdilər. Ona görə də Finikiyalılar bu ağacları Misirə və digər ölkələrə ixrac edirdilər. Heç də təsadüfi deyil ki, qədim Finikiyalılar sidr ağacını demək ağacların şahı sayır və onu müqəddəs hesab edirdilər. Məhz bunun nəticəsidir ki, sonralar Finikiya ərazisində meydana gəlmiş Livan dövlətinin bayrağında məhz demək sidr ağacının yarpaqları və metal ağacının özü təsvir edilmişdir. Finikiyalılar sənətkarlıqda, ticarətdə də böyük uğurlar qazanmışdılar. Onlar sənətkarlar xüsusilə müxtəlif nəfis məmulatlar, sənətkarlıq məmulatları hazırlayırdılar. Onlar ilk dəfə olaraq demək şəffaf şüşəni icad etmişlər. Finikiyalılar xüsusilə boyaq istehsalında şöhrət qazanmışlar. Onlar dəniz ilbizinin şirəsindən tünd qırmızı rəng, yəni purpur almağı bacarırlar. Bu boyaq vasitəsi ilə boyanmış parçalar, müxtəlif məmulatlar olduqca davamlı olurlar, günəşin işığında solmur və öz təravətini uzun müddət saxlayırlar. Buna görə də məhz purpurla boyanmış parçalar, xüsusilə ipək parçalar çox baha qiymət satılırdı və bu parçanı yalnız padşahlar və varlı adamlar ala bilirdilər. Purpur, yəni demək ki, tünd qırmızı boyaq həm də Finikiyanın adına təsir göstərmişdi. Qədim Yunanlılar Finikiyanı Foinike, yəni tünd qırmızı rəng, purpur ölkəsi adlandırırlar və buradan da Finikiya adı meydana gəlmişdi. Finikiyalıların əsas məşğuliyyətlərindən biri ticarət idi. Qeyd elədiyimiz kimi, Finikiya çox əlverişli mövqeyə malik idi. Misirdən, Babildən gələn ticarət yolları bu ərazidə birləşirdilər və Finikiyalılar bu ölkələrdən gətirilən malları dəniz vasitəsilə Yunanistana aparır. Yunanistan mallarını isə yenə də dəniz vasitəsilə şərq ölkələrinə aparır, satır və buradan böyük gəlir əldə edirdilər. Məhz ticarət yollarının intensivliyi, ticarət yollarının bu ölkənin ərazisində kəsişməsi, bu ölkənin ərazisində yerləşən kiçik yaşayış məntəqələrinin tədricən böyüməsinə, iri yaşayış məntəqələrinə, böyük şəhərlərə çevrilməsinə gətirib çıxarmışdı. Belə şəhərlərə biz misal olaraq Bibil, Sidon və Tir şəhərlərini göstərə bilərik və bu şəhərlərin içərisində Tir xüsusi ilə seçilirdi. Şəhərin yerləşdiyi ada təhlükəsiz bir yer hesab olunurdu və Tir şəhəri bu ərazidə çox görkəmli, çox gözəl bir mövqəyə malik idi və bunun sayəsində qədim dünyanın ən güclü şəhərlərindən və şəhər dövlətlərindən birinə çevrilmişdi. Qədim Finikiyalılar həm də qədim dünyanın ən yaxşı dənizçiləri hesab edirdilər. Onlar hazırladıqları gəmilərlə Aralıq dənizi sahillərincə üzürdülər. Bu gəmilər hər şeydən əvvəl özlərinin təhlükəsizliyi və sürəti ilə seçilirdi. Nəzərinizə çatdırım ki, Finikiyalılar məhz bu gəmilərlə
ilk dəfə açıq dənizə çıxmağa cürət eləmişdilər və bundan əvvəl, yəni Finikiyalılardan əvvəl heç bir xalqda belə bir məsələ olmamışdı. Həm də nəzər almaq lazımdır ki, Finikiyalılar Aralıq dənizi hövzəsində yaşayan xalqlar içərisində ilk dəfə Atlantik okeanına demək ki, çıxmağa müəssər olmuşdular. Finikiyalılar dənizçilikdə böyük uğurlar qazanmışlar. Onlar demək ki, qütb ulduzuna görə səmti müəyyənləşdirirlər. Bu isə gəmiçiliyin, dənizçiliyin təhlükəsizliyi üçün çox mühüm şərtlərdən biri hesab olunurdu. Gəmiçilikdə, dənizçilikdə əldə edilmiş bu uğurlar ticarət əlaqələrinin yüksək səviyyədə inkişaf etməsinə gətirib çıxarırdı. Təsadüfü deyil ki, Finikiyalılar Aralıq dənizi hövzəsində yaşayan bütün xalqlarla həm quru, həm də dəniz yolu vasitəsilə ticarət əlaqələri saxlayırdılar. Sonralar dənizçiliyin inkişaf etməsi Finikiyalıların bu səyahətlərdən başqa məqsədlər üçün də istifadə etməsinə gətirib çıxarırdı. Bəzi hallarda Finikiyalılar digər ölkələrdə, digər sahillərdə yerləşən müdafiəsiz kəndlərə hücuma keçir, oranı dağıdır, böyük qənimət ələ keçirir, eyni zamanda çoxlu insanları əsir götürərək qula çevirir və onları qul bazarlarında satırdılar. Finikiyalılar çox vaxtı müxtəlif bölgələrdə demək ki, sahilə yan alırlar və qısa müddətli burada ticarətlə və yaxud da ki, digər məsələlərlə məşğul olurlar. Lakin sonralar Finikiyalılar yad yerlərdəki sahillərdə demək özləri üçün daimi məskənlər yaratmağa başladılar. Bu hadisə təxminən erdən əvvəl 16-cı əsrdə baş vermişdi. Həmin dövrdə Finikiyalılar Afrikanın şimalında, İspaniya sahillərində, Kipr, Siciliya, Sardinya adalarında və Aralıq dənizindəki digər adalarda belə koloniyalar yaratmışlar. Finikiyalılar bu koloniyalarda məskən salır və çox böyük sərvət toplayır və ümumiyyətlə onların koloniyaları qədim dünyanın ən zəngin şəhərlərindən birinə çevrilirdi. Belə zəngin koloniyalardan biri Afrikanın şimalında salınmış Karfagen koloniyası idi. Bu koloniyanı məhz Tir şəhəri salmışdı. Finikiyalılar həm də mədəniyyətdə, xüsusilə təhsil sahəsində böyük uğurlara sahib olmuşdular. Bu, onların keçirdikləri həyat tərzi ilə sıx bağlı idi. Onlar ticarət edərkən o dövrdə daha çox işlənilən heroqlif və mixi yazılarından istifadə edirdilər. Lakin bu yazılar böyük çətinliklər törədirdi. Buna görə də Finikiyalılar Misirlərin təcrübəsindən istifadə etdilər və Misir əlifbası hərfləri əsasında yeni bir əlifba kəşf etdilər. Bu əlifbada 22 samit işarə var idi və bu əlifba ümumiyyətlə gələcəkdə demək yazının, təhsilin inkişafında çox böyük rol oynadı. Məhz Finikiya əlifbası əsasında Yunan əlifbası yarandı və Yunan əlifbasından da digər əlifbalar meydana gəldi. Ümumiyyətlə götürdükdə hazırda dünyada mövcud olan bütün əlifbaların əsasında məhz Finikiyalıların və Yunanların əlifbaları dayanır. Bu dövrdə Finikiyadan bir qədər şərqdə başqa bir dövlət, Aşur dövləti və yaxud da ki, Asura dövləti yerləşirdi. Qədim dövrdə Aşur dövləti Babildən şimalda Dəclə çayının yuxarı axarında yerləşirdi. Bu dövlətin paytaxtı Nineva şəhəri və yaxud da Nineviya şəhəri olmuşdu. Aşurlar çox güclü ordu yaratmağa nail olmuşdular. Onların yaratdığı ordu bir neçə hissələrdən, o cümlədən piyadalardan, süvarilərdən, cəng arabası döyüşçülərindən, köməkçi hissələrdən və bir də kəşfiyyatçı hissələrdən ibarət olurdu. Bu ordu yaxşı silahlanmışdılar. Silahlar ilk dövrlərdə əsasən tunçdan hazırlanırdı. Bu zaman onlar döyüş baltalarından, nizələrdən və digər silahlardan istifadə edirdilər. Lakin təsərrüfatda, iqtisadi həyatda demək əldə edilən uğurlar Aşur ordusunun da silahlanmasına ciddi təsir göstərdi. Bilirsiniz ki, erdən əvvəl 2-ci milliyin sonu, 1-ci milliyin əvvəllərində sənətkarlar ilk dəfə olaraq filizdən dəmir əldə etməyi öyrəndilər
ve bundan sonra demek Aşur ordusunun silahlanmasında daha çok demirden hazırlanmış silahlardan istifadə etmeye başladılar. Aşur ordusu çok güçlüydi. Bu ordunun karşısına dayanmak çok çetin idi. Döyüşe başlamamıştan evvel Aşurlar hücum edecekleri arazi hakkında keşfiyat məlumatları topluyorlar. Bundan sonra demek ki kömekçi hərbi hisseler esas ordunun geçeceği yolu öğrenir onu. Eğer keçilmez haldaysa da ordunun keçmesi için yararlı hala salırdı. Diğer taraftan bazı hallarda olurdu ki demek Aşur döyüşçüleri, xüsusən piyadalar, onlar için keçilmez olan çayla rastlaşırlar. Belə olanda her bir döyüşçü öz yanında gəzdirdiyi dəri tuluğu üfürür ve onun üzerine çıkarak çayın öbürsü sahiline keçirdi. Aşurlar qalaları dağıtmağı da öğrenmişler. Bunun için onlar ucu demir şişle bərkidilmiş ağır tirlerden istifadə edirdiler. Məhz belə bir orduya sahib olmaq nəticəsində Aşur hökumdarları büyük işğalçı müharibələr aparırlar. Bu müharibələr daha çox eramızdan əvvəl 8-7-ci əsrlərdə baş vermişdi. Bu dövrdə Aşur padşahları Babil'i, Suriyanı və Fələstini işğal etmişdilər. Onlar Misri və Urartunu ağır məğlubiyyətə uğratmışlar. Aşur hökumdarları Azərbaycana da hücumlar edirdilər. Siz Azərbaycan tarixindən bilirsiniz ki, erdən əvvəl 8-7-ci əsrlərdə Manna ərazisi dəfələrlə Aşur hökumdarlarının yürüşlərinə məruz qalmışdı. Lakin bu yürüşlər heç də Manna'nın müstəqilliyinin itirilməsinə gətirib çıxarmadı. Belə ki, Manna hökumdarları həm Aşur ordusuna müqavimət göstərirlər, həm də onlarla diplomatik əlaqə yaradıb, bununla da özlərinin müstəqilliyinin qorunub saxlanmasına nail olurdular. Aşurlar işğal etdiyi ərazilərdə yaşayan xalqların arasında həmişə qorxu və vahimə yaratmağa, bununla da onların baş verə biləcək müqavimətini əvvəlcədən sındırmağa çalışırlar. Xüsusilə onlar adamların gözlərini çıxarır, demək ki, əllərini kəsir, bəzi hallarda hətta onların dərisini diri-diri soyurdular. Xalqın gözünü qorxutmaq üçün Aşurlar adətən qalib gəldiyi xalqların padşahını əsir götürür, qəfəsə salır və onları demək Aşur hökumdarlarının demək ki, arabalarına, döyüş arabalarına bağlayır və bununla da onları amansız şəkildə təhqir edirdilər. Ümumiyyətlə, Aşurların apardıqları müharibələr, onların döyüşləri Aşur saraylarında, xüsusilə Ninəvə şəhərində inşa edilmiş hökumdar saraylarındakı reliflərdə əks olunmuşdu. Bu reliflərdə biz demək ki, döyüş səhnələrini görürük, insanların edam səhnələrini görürük və bütün bunlar Aşurların apardığı müharibələr haqqında olan təsəvvürləri daha da genişləndirirdi. Aşur əhalisi yalnız müharibələr aparmırlar, onlar təsərrüfatda, iqtisadiyyatda da böyük uğurlar qazanmışlar. Bu nailiyyətlər isə öz növbəsində mədəniyyətin inkişafına ciddi təsir göstərmişdi. Belə ki, Aşur memarları çox dəbdəbəli saraylar tikirlər. Bu sarayların divarları demək ki, müxtəlif süjetli reliflərlə bəzədilirdi. Aşur sənətkarları çox nəfis sənətkarlıq məmulatları hazırlayırdılar və bu məmulatlar Aşur mədəniyyətinin səviyyəsi haqqında aydın təsəvvür yaradırdı. Nəzərinizə çatdırım ki, Aşur mədəniyyətinin izləri Azərbaycan ərazisində də aşkar edilmişdi. Biz buna misal olaraq Naxçıvanda Aşur tipli qalaların tikilməsini, bundan başqa Qarabağ ərazisində aşkar edilmiş şirli qabları və Aşur hökumdarı Adad Nirarinin adı yazılmış mumcuğu göstərə bilərik ki, bunlar da Azərbaycanla Aşur arasında mədəni və ticarət əlaqələrinin mövcud olması haqqında ətraflı məlumat verir. Aşur hökumdarları demək ki, yazının, məktəbin, təhsilin inkişafına da böyük diqqət verirdilər. Bu baxımdan Aşurun ən görkəmli hökumdarlarından biri olan Aşur Binipalı göstərə bilərik. O, kitabları çox sevirdi. Qədim Aşur, Finikiya, Babil, Akkad
demək əfsanələrini sevir və onları çoxlu mütaliə edirdi. Bu əsatirlər, əfsanələr isə Aşurun çox müxtəlif şəhərlərində, saraylarda və məbədlərdə saxlanılırdı. Buna görə də Aşur Binipal qərara almışdı ki, bunları toplasın. Bu məqsədlə də o, ölkənin müxtəlif şəhərlərinə minlərlə mirzə göndərmişdi. Həmin mirzələr ayrı-ayrı şəhərlərdə əldə etdikləri daş kitabələrin üzünü köçürüb Ninevadakı saraya gətirmiş və onları burada yenidən bərpa etmişdilər. Beləliklə də tarixdə ən qədim kitabxanalardan biri olan Ninevadakı Aşur Binipal kitabxanası belə meydana gəldi və bu kitabxanada saxlanılan kitabların nüsxələri minlərlə hesablanılırdı. Bu əldə edilən nailiyyətlər uzun davam etmədi. Aşur hökmdarları daimi fasiləsiz müharibələr aparırdılar. Bu isə Aşur dövlətinin demək ki, həm iqtisadi, həm də hərbi qüdrətinə təsir göstərirdi. Əsarət altına alınmış xalqlar üsyanlar qaldırırdı. Bütün bunlar Aşur dövlətinin tədricən zəifləməsinə və özünün qüdrətini itirməsinə gətirib çıxarmışdı. Artıq eramızdan əvvəl 7-ci əsrin sonlarına yaxın Aşur dövlətinə qarşı demək güclü bir ittifaq yaranmışdı. Belə ki, Midiya və Yeni Babil çarlıqları birləşərək öz qüvvələrini Aşur dövlətinə qarşı yönəltmişdilər. Bu, ona gətirib çıxardı ki, eramızdan əvvəl 612-ci ildə Midiya və Babil ordusu Aşurun paytaxtı Nineva şəhərini ələ keçirib, onu yerlə yeksan etdilər. Müharibələr sonraki illərdə davam etdi və ona gətirib çıxardı ki, eramızdan əvvəl 605-ci ildə Aşur dövləti süquta uğradı. Bu dövlətin ərazisi Babil və Midiya dövlətləri arasında bölüşdürüldü. Bununla da bugünkü dərsimiz sona çatdı.